Zəllabat, yenə qazilər, Anar qardaşım, Nazim qardaşım, Latif yaxın gəlirəm. Latif qardaşım, bax, Radi qardaşımdır. 44 günlük vətən müharibəsinin qəhrəmanlarıdır, Allah qorusun. İnanın ki, qazilərimizin səbəb qardaşım gəlirəm. Sağ ol. Yine de daim tuş kardeşlerimizin yanındayım. Çalıştığımız kadar. Ders rahmet olursa. Yakın gelin buraya. Ne oldu? Gene ne oldu? Ben de bak aziz halkımız, aziz Cəllabatlılar, aziz Azerbaycan halkımız. Görün lan bu sırada. Üçümüzden başka. Əzimdi, müzadəmidir, mənim əsər. Asaf abi siz de yakın gelin buraya. Sen yakın gelin buraya. Simra sen de gel buraya. Aziz insanlar, bak gördüğünüz bak bu yerde üç nefer misrali insanlarım. Ama kalan gördüğünüz insanlar, Asaf Məllimdi, Simra Məllimdi, Səmətdi, Nazim kardeşimizdi, Razi kardeşimizdi, Anar kardeşimizdi, Mərfət kardeşimizdi. Fərq eləməz. Birinci Qarabağ, ikinci Qarabağ. Bunlar vətəniniz var gündə vətənin yanında olan oğlanlardır. Təxmin edirik sizlərdən, bax, sənin ailələrdən, qazilərimizdən yardımına dayanmadan davam edir. Qazi kardeşlerim, mən sizin qarşınızda baş əyirəm. Bu soyuq havada, bu bədənin yaralı yerində yenə də xalqımızın, millətimizin, Türk dünyasının arxasında. Çox sağ olun. Sağ olun. Allah cənab Rafiq müəllimin, Üzuli müəllimin canını sağ eləsin ki, İdraki Millərin ikinci maşınımızı da bizə göndərəcəklər.